Toğrul Əsgərovun ardınca daha bir gəncə idmançı Riye Yay Olimpiya oyunlarına vəsiqə qazanıb. Əsgərovla yanaşı boksör Rüfət Hüseynov 4 illiyin ən böyük yarışında qüvvəsini sınayacaq. Gənc dərəlcəy ustası Bakıda təşkil olunan Dünya Olimpiya Təsnifat Turnirinin finalına çıxmaqla Azərbaycanı təmsil etmək şərəfinə layiq görülüb. 49 kilogram çəki dərəcəsində çıxış edən idmançı Meksikalı rəqibi Yeselita Valesgoyesi məğlub edərək Riye lisensiyasına sahib çıxıb. Xatırladaq ki, Rüfət Hüseynov bundan 2 il öncə Çinin Nanjing şəhərində keçirilən yeniyetmələrin ikinci yay olimpiya oyunlarına qızıl medal qazanıb.